O zaman səmavi padişahlıq çıraqlarını götürüb bəyin qarşısına çıxan 10 qıza bənziyəcək. Onlardan 5-i ağıllı, 5-i isə ağılsız idi. Ağılsızlar özləri ilə çıraqlarını götürmüşdü, amma yağ götürməmişdi. Ağıllılar isə çıraqları ilə birgə qablarda yağ da götürmüşdü. Lakin bəy gecikdiyindən hamısını yuxu bastı və onlar yatdı. Amma gecə yarısı bir qışqırıq qopdu. Budur, bəy gəlir, onu qarşılamağa çıxın. O zaman o qızların hamısı durub, öz çıraqlarını düzəltdilər. Ağılsızlar ağıllılara dedi, yağınızdan bizə də verin, çünki çıraqlarımız sönür. Ağıllılar isə cavab verib dedilər, belə olmasın ki, yağ nə bizə çatsın, nə sizə. Yaxşısı budur ki, gedib satıcılardan alasınız. Onlar yağ satın almağa getdikləri zaman bəy gəldi. Hazır olanlar onunla toy məclisinə girdilər və qapı bağlandı. O biri qızlar da sonradan gəlib, "Ağa, ağa, qapını bizə aç," dedilər. O isə cavab verib dedi, "Sizə doğrusunu deyirəm, sizi tanımıram. Beləliklə, oyaq olun. Çünki siz nə günü, nə də saatı bilirsiniz." Səmavi padişahlıq səyahətə çıxan bir adama bənziyir. O, qullarını çağırıb əmlakını onlara əmanət etdi. O, hər birinə öz qabiliyyətinə görə, birinə 5, birinə 2, birinə də 1 talant verdi və yola düşdü. Beş talant alan dərhal gedib bunları sərmayəyə qoydu, daha 5 talant qazandı. 2 talant alan da beləcə daha 2 talant qazandı. 1 talant alan isə gedib torpağı qazdı və ağasının pulunu gizlətdi. Uzun zamandan sonra həmin qulların ağası gəldi və onlardan hesabat tələb etdi. 5 talant alan gəlib daha 5 talant gətirərək dedi, "Ağa, sən mənə 5 talant əmanət etdin. Budur, mən daha 5 talant qazandım." Ağası ona dedi, "Afərin, yaxşı və sadiq qulu. Sən xırda işlərdə sadiq oldun. Səni böyük işlər üzərinə qoyacam. Ağanın sevincinə şərik ol." 2 talant alan da gəlib dedi, "Ağa, mənə 2 talant əmanət etdin. Budur, mən daha 2 talant qazandım." Ağası ona dedi, "Afərin, yaxşı və sadiq qulum. Sən xırda işlərdə sadiq oldun. Səni böyük işlər üzərinə qoyacam. Ağanın sevincinə şərik ol." Bir talant alan da gəlib dedi, "Ağa, sənin sərt bir adam olduğunu bilirdim. Əkmədiyin yerdən biçərsən, səpmədiyin yerdən yığarsan. Ona görə qorxdum, gedib sənin talantını torpaqda gizlətdim. Buyur, öz malını geri götür." Ağası isə cavab verib ona dedi, "Pis və tənbəl qul, mənim əkmədiyim yerdən biçdiyimi və səpmədiyim yerdən yığdığımı bilirdinmi? Onda gərək mənim pulumu sərraflara verəydin ki, mən qaydanda onu faizlə geri alım. İndi əlindəki talantı ondan alın və 10 talantı olana verin. Çünki kimin varıdırsa, daha çox veriləcək və o bolluq içində olacaq. Kimin yoxudursa,
əlində olan da ondan alınacaq. Yaramaz qulu isə qaranlıq çölə atın. Orada ağlaşma və diş qıcırtısı olacaq. Bəşər oğlu bütün mələklərlə birlikdə izzəti ilə gələn zaman öz izzətli taxtına oturacaq. Bütün millətlər onun önündə toplaşacaq. O da qoyunları keçilərdən ayıran bir çoban kimi onları bir-birindən ayıracaq. Qoyunları sağına, keçiləri isə soluna qoyacaq. O zaman padişah sağındakılara deyəcək, Ey sizlər, atamın xeyir-dua verdiyi adamlar, gəlin, dünya yaranandan bəri sizin üçün hazırlanmış olan padişahlığı irs alın. Çünki ac idim, mənə yemək verdiniz. Susamışdım, mənə su verdiniz. Qərib idim, məni qəbul etdiniz. Çılpaq idim, məni geyindirdiniz. Xəstə idim, qayğımı çəkdiniz. Zindanda idim, yanıma gəldiniz. Onda salihlər ona cavab verib deyəcəklər, Ya Rəb, biz sənin nə vaxt ac görüb yemək verdik və ya susamış görüb su verdik? Nə vaxt səni qərib görüb qəbul etdik və ya çılpaq görüb geyindirdik? Nə vaxt səni xəstə və ya zindanda görüb yanına gəldik? Padişah da cavab verib onlara deyəcək. Sizə doğrusunu deyirəm. Siz bu ən kiçik qardaşlarımdan birinə etdiyinizi mənə etmiş oldunuz. O zaman solundakılara deyəcək, Ey lənətə gəlmişlər, çəkilin önümdən. İblis ilə onun mələklərinə hazırlanmış olan əbədi oda yollanın. Çünki ac idim, mənə yemək vermədiniz. Susamışdım, mənə su vermədiniz. Qərib idim, məni qəbul etmədiniz. Çılpaq idim, məni geyindirmədiniz. Xəstə və zindanda idim, qayğımı çəkmədiniz. Onda onlar da cavab verib deyəcəklər, Ya Rəb, sənin nə vaxt ac, susamış, qərib, çılpaq, xəstə və yaxud zindanda gördük ki, sənə xidmət etmədik? O zaman onlara cavab verib deyəcək, Sizə doğrusunu deyirəm, siz bu ən kiçiklərdən birinə etmədiyinizi mənə etməmiş oldunuz. Bunlar əbədi əzaba, salihlər isə əbədi həyata gedəcək.